Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrafil murselin Seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in emma ba'd. Değerli ve muhterem ve muhteşem kardeş bazılar, abiler, El-Fatih Irak Alim Türkmen derlecinden Allah'ın selamı olsun sizlere. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bugün bir güzel bir konumuz vardı. O da bir mevzu'tu. Yaşır gözünü aramızda bu zamanda. Ennehu alem başladı utanmağa ibadetten. Utanır şeriattan, utanır sünnetten. Allah subhanahu ve teala bizi Müslüman yarattı. Bu da bir büyük bir minnet Allah subhanahu ve teala'dan. Bizi Müslüman yarattı. O Peygamber Efendimizin ümmetinden yarattı. Sallallahu teala aleyhi ve ala alihi ve sellem. O zaman Allah subhanahu ve teala ne disiyor bizi? Armağan verdi bize. Bu armağanın birisi nedir? Ennehu bizim bazı günlerimizi mübarek etti. Hani indi biz Zülhicce'dayıq. Allah subhanahu teala'nın mübarek bir günlerinden biridir. Bu Zülhicce'de Allah subhanahu teala mübarek etti özün ne iti? Hatta qanşarındakı kazansın bu armağanı. Hani biz dedik Allah subhanahu teala armağan verib bize. O zaman Allah subhanahu teala'nın da sevini eğer geldiyse biz bu armağanı kabul ettiysek ve aynı vakit çalıştıysak içinde. Allah subhanahu teala mübarek günlerinden birisini bu Zilhiccanı kurdu bizim için. Bu Zilhiccanın içinde de mübarek bir sünnetler, nafileler ibaha etti bizim için. Bu da hepsi neden geldi? Ennehu Allah subhanahu teala ister bizim ecrimizi fazla etsin. Aynı vakit günahımızı da silsin. Evvelen Allah subhanahu teala'nın sünnetini, şeriatını üst tutan bu neden geldi? Bu Allah subhanahu teala'nın mükafatından geldi. O insan ki böyle Allah subhanahu teala'dan korkamırsa, takvası yok ise bu işe üst bir şekilde bakmaz. Allah subhanahu teala Kur'an-ı Kerim'de ne buyurur? ذَٰلِكَ وَمَنْ يُعَظِّمْ شَعَائِرَ اللّٰهِ فَاِنَّهَا مِنْ تَقْوَى الْقُلُوبِ. Hani Allah subhanahu teala nedir? اِنَّ اللّٰهَ لَا يَنْظُرُ اِلَى اَتْسَامِكُمْ وَلَا اِلَى صُوَرِكُمْ وَلَكِنْ يَنْظُرُ اِلَى مَا فِي قُلُوبِكُمْ. Hadis-i şerifte geldiği tercih. O zaman Allah subhanahu teala'nın şeriatını, şairelerini, sünnetini ne şekil insan üst bir şekilde tutsa hayatında, ne şekil iltizam etse özüne, ne şekil tatbik etse özünü, Allah subhanahu teala o kadar ki ecrini fazla eder ve günahını siler ve aynı vakit yakun eder özünü öz-özünden. Allah'ın şairi ne demek? İni mən dinlədim bu sözü, istəyirəm tatbiq edim. Şair nə demək, sünnət nə demək, şairə nə demək? Cəmaət namazı, azan, ləçək qadınlarçı, Qur'an-ı Kerim kursları, sünnətlər, açıq olan sünnətlər, millət öcündə olan sünnətlər, bayram təkbirələri, aynı vaxtda cəmiənin ihyaları və aynı vaxt el-əmru bil-ma'ruf və nəhyü anil-munkar. Ama bugün de gələk baxaq aləm neşə utanını bu ihya-i şair etməkdən. Əvvələn bu imanın zəifliğindən gəlir. Bunun yəqini zəifdir Allah subhanahu teala'da. Onun için qorxur aləmin gözündən, qorxur aləmin sözündən. İndi mən təkbir etsəm zədədə aləm məzzəq edər mənə. Ama əgər gəldiysə sayrasıyla bir məna açdıysa, səsini verdiysə, aləmiz əz etdiysə bundan utanmaz. Bunda aləm məzzəq etməz özünə. Bunda aləm bəddəa yollamaz özçü. Ama eğer geldiyse, yerdiyse, Hazret Umar'ın sünnetini tatbik ettiyse, hanidir bayram Zilhicce günlerinde, bayram günlerinde enerdiler bazarlara, tekbir ederdiler. Hatta ki alem hepsi tekbirleri dinlesin. Bunda utanlıq biz, ayıb arlığımıza gəlir. Gələndə camiələr bir 3 dəqiqəlik ya da 4 dəqiqəlik bir tekbirə edəndə səmmaətdə acil bir şekilde qaçırıq vaqf-ı sünni ki, telefon açırıq, şikayət edirik. Ha, xəstəmiz var, tələbəmiz var, imtihanımız var. Vay kəənəhu bu 3 dəqiqə həyatı durutdu. Amma baxmalar ennehu bu 3 dəqiqə, bu 4 dəqiqə bir sünnətdir. Bir şairatdır. Allah subhanahu teala'nın azim bir şeyidir. Allah subhanahu teala'nın azim bir şairindən birisidir. İnsan gərəkdir, iltizam etsin özünə. Və aynı vaxt aləmdən qorxamaq böyük bir günahkarlıqdır. Nə üçün? Ya hasratan aləl ibad ma yətihim min rasulin illa kanu bihi yestehziun. Hani sən gərəkdir Allah subhanahu teala'dan qorxasan. Sən Allah subhanahu teala razıysan səndən, Allah subhanahu teala səni onalıysa heç qiyməti yoxdur daha. Qalan bəşərlər məth edərlər səni, qırarlar səni,
sevərlər səni, ikrah edərlər səni, amma yetər ki, məndən Allah subhanahu teala razıdır. Aynı vaxt millət nə deyər? Millətin dediği gərək Allah subhanahu teala'nın dediği olsun. Millət öz istədiyini yetməz üstümüzə. Allah subhanahu teala əmr edib bizi, nə gözəl şey, nə mübarək şey, nə pək bir şey, Allah subhanahu teala əmr etdi özün bizlərə. O zaman millət nədən çəkirli bu işləri çıxartmaqdan, bu işləri ihya etməkdən? Gələrək, baxarıq, bəzi insanlar itaatdən də utanmağı gəldi. Nə şəkil? Ənəhu baxsın, utanını bir yerdə namaz qılsın, utanını işi yerində Qur'an oxusun, utanını getsin bir halqada otursun, bir ilim qazansın, utanını ənəhu qızaça hicab girsin. İndi mənə külliyədə deyirlər, məsələn, bu mütəxəllifdir, bu əski qızdır, kimsə qapım çalmaz, kimsə sevməz mənə, kimsə baxmaz mənə. Və aynən vaxt utanını deysin, bu halaldır, bu haramdır. Aləmdir, bu halal haram əski model oldu, hər ki gözü hiç yaşır indi. Dəyərli, əziz, mühtərəm qardaş bacılar, bunu nə şəkildə eləcədək bu utanmağı, itaatın utanmağından? Əvvələn gərək də Allah subhanahu teala'nın sevdasını azim bir şəkildə tutaq cevlimizdə. Ondan sonra əhli xeyr, əhli salah, əhli təqvanı musahibə etmək, qaxot etmək özləriylə. Və aynı vaxtda biləq ənəhu bu şəirələri, bu şəairi, bu sünnətin ihyasının əcri və savabı Allah subhanahu teala yanındadır. Və aynı vaxt biləq ənəhu Peyğəmbər Aleyhissalatu vesselam nə deydi? Bəlliğu anni vələv ayə. Dönük deyərək bu güzel həkatın sonunda Zəlikə və mən yu'azzim şəairəllah fə innəhə min təqvəl qulub. Allah subhanahu teala'dan ricamız, niyazımız ənəhu bizim cevlərimizi öz sevdası ilə doldursun. Peyğəmbər Efendimizin məhəbbəti ilə doldursun. Və aynən vaxt haqq yola bizə sahib çıxartsın və batıl yoldan bizi uzaq durutsun. Amin, amin. Velhamdülillahi Rabbil alemin. Vesselamu aleykum və rəhmətullahi və bərəkatuhu.